Salam, hər vaxtınız xeyir, gözəl pasta izləyiciləri. Həmişək kimi, mən Maqsud Mahmudov sizin qarşınızdayım. Deməli, bugün yenə YouTube portal saytında mənə iki əlimə video rolik düşdü. Deməli, bu video rolikdə şəhid anasının fəryadı ki, mənim oğlumu niyə görə aparıb ikinci fəxri xiyabanda yox, şəhidlər xiyabanda yox, niyə mənim oğlumu aparıb Batalıqda Volçvarat deyilən yer var. Deməli, Lökbatan yolunun üstündə orada dəfn ediblər. Mən çox istərdim ki, siz əvvəl bir bu ananın fəryadını dinləyəsiniz. Mən bir balamı vermişəm. Niyə onu gətirib burada dəfin edəyiblər? Mən ondan narazıyam. Bir baş on qələbəyə bulardım da. Öldürdük Allah. Öldürdük. Əziz izləyicilər, bu ananın aman zaman bir övladı, ikinci Qarabağ döyüşləri erməni faşizmə qarşı o doğrudan da bizim torpaqlarımızı alınması uğrunda canını qoyub, şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən üzümü tuturam, həmin bu şəhidimiz hansı rayondan çağırış olunubsa o rayonun icra başçısına. Şərəfsiz, sənin oğluvu, sən oğluva da arzulamıram, sən özün şərəfsizsən, oğluva niyə arzulamalıyam, sən özü dəfn eləyib aparıb, doğrudan da vuruşmuşsan ürəklə, sən şəhid olmuşsan Azərbaycanın torpağında, aparıb səni, hamımız indi Bakıda olanlar çoxu bilir ki, Volçvarat, həmin qəbirstanlıq batalıqdır, batır orada bir çox yerlər. Aparıb səni orada dəfn eləsəydi, sənin valideynlərin belə fəryad eləsəydi, necə olardı? Mən bu günləri, deməli, bir çox şəhid analarının və bir çox qazilərin prezident aparatının qabağında ikinci bir video. Çıxıblar. Buyurun, onu da qoyun. Yox, Yox, mən çəkəcəm, mən özüm də şəhid ailəsiyəm. Burada olmaz. Niyə, icra fəaliyyəti seçkə eləmədilər köməkli. Yox, hamısını gətirdilər, hamısını gətirdilər. Yox, mən çəkəcəm, fərqinə düşür. Bildi, mən sənin başıma döyürəm. Mənlə bir yerdə döyüş, bir oğlanlar var, biz sənlə bir yerdə döyüş. Allah sən var eləsin, bir neyinə eləsən eləyəm. Şəhidi aparıb atmırlar balotaya. Üzümü tuturam Bakı şəhər icra hakimiyyətinin başçısına. Şərəfsiz. Niyə şəhidləri belə hörmətsizlik edirsiniz? Niyə şəhid anaları, qaziləri çıxıb prezident administrasiyasının qabağında səsküy eləməlidirlər ki, bizim balalarımızı niyə harada gəlib bastırmışsınız? Bu nətər olun? Kəmaləddin Heydarovun dədəsi, o da 2-ci Qarabağ döyüşlərində sinəsini Azərbaycan torpağı uğrunda erməninin qabağına vermişdi. Apardı zoyunu fəxri xiyabında bastırdı. Niyə bizim şəhidlərimizi bir yer yoxdur mu sizin rayonlarda? İstəyir Bərdə, istəyir Ağdam, istəyir Masallı, istəyir Göyçək, istəyir Bakının rayonlarında. Hər rayonlarda qəbirsanlıq. O qədər, bugünkü gün qəbirsanlıq o qədər çoxalıb ki, bir şəhidlər xiyabanı yer dolubsa birini də açaydınız da. Niyə eləmədiniz? Niyə eləmirsiniz? Hara gəldi atırsınız, üstünü də düzəltmirsiniz, bir qurban olma Azərbaycanın bayrağını, Azərbaycanın bayrağı ilə üstünü qoyub başınızdan eləyirsiniz. Niyə? Bu analar böyüdüb 18-20, bu könüllər 25 yaşına kimi sizi üçün eləyiblər ki, bəli, onlar Azərbaycan torpağında, bizim bu bayrağımızın uğrunda canlarını fəda edib ən yuxarı zirvəyə, şəhid zirvəsinə çatıblar. Niyə görə belə hörmətsiz edirsiniz? Hə, ay, bə qeyrətlər, hə, şərəfsizlər. Niyə? Bu, ondan irəli gəlir ki, mən həmişə deyirəm də, Azərbaycanda, mən həmişə özümü tutmuşdum Azərbaycanın prezidenti İlham Əliyevə.
Siz ikinci Qarabağ müharibəsini utdunuz. Sağ olun Türkün sayəsində. Siz Azərbaycanda olan bəzi anaları, nənələri, arvadları, qızlarını erməniyə verənlər, məmurlarla üçüncü erməni Bakı Qarabağ müharibəsində haçan başlayıb bunları yığışdıracaqsınız ki, həmin bu şəhid anaların fəryadına, həmin bu qazilərin dərdlərinə əlac görsünlər. Səhv danışıram Maqsud Mahmudov. Yenə Maqsud Mahmudov təxribat yönəmir. Çalışır. Niyə görə? Bax, bildik də bir dənə nə deputatın, nə nazirin, nə məmurun, nə icra başçısının bir dənə oğlu, nəinki oğlu yer, sürücüsünün oğlu gedmədi. Ancaq kasıbınkilər getdi və Allah qəni-qəni rəhmət eləsin. Əlbəttə ki, sizə sərf eləməz. Sizə bu anaların fəryadı tarixi boyu sərf eləməz. Mən axırda bir videonu qoyacam və o videoya baxarsınız. Bununla da hər şey aydındır. Və salam. Bununla da mən videomu sona çatdırıram, əzizləyicilər. Vəssalam. Allah şəhidlərimiz sizə qəni-qəni rəhmət eləsin. Fəxri xiyabanlar, şəhidlər, halbuki məzarları. İkinci fəxri xiyabana baxırsan ki, nazirin babası, babasının babası, mən nə bilim, sürücüsünün anası, anasının qaynanası. Ancaq onlarla dolu və ikinci fəxri xiyaban. Halbuki ikinci fəxri xiyaban elm adamlar üçün, bizim bu şəhidlərimiz üçün, bizim milli qəhrəmanlarımız üçün ora salınmışdır. Gedin, baxın, görün. Bəlkə də yerlər alınıb orada. Boş-boş qəbirlər, başdaşları, amma ölüm tarixləri yazılmayıb. Məmurların, atalarının, analarının. Ay məmurlar, sizə qismət olsun. Mənim sözüm budur. Sağ olun, əzizləyicilər. Azərbaycanda üçüncü Azərbaycan erməni anaları, nənələri olan hakimiyyətlə müharibə olmayınca Azərbaycan düzəlməyəcək. Sağ olun.